Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala nebiyyina Muhammed ve ala alihi ve ashabihi ecmaîn. Amma ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Değerli Müslümanlar, sabahtan yenə də ağ günlərin orucunun günləri başlayır. Yəni, hər bir könlü istəyən Müslümana xəbərdarlıqdır ki, sabahdan dolun aydır. Yəni, ayın tam dairə olma günləri başlayır ki, ərəblər ona Əyyamul Əbyad, ağ günlər deyərdilər. Çünki həmən gecələr işıqlı keçirdi deyə. Və Allahın Resulü sallallahu aleyhi və səlləm də ümməti həmən bu 3 günə, yəni hər İslam təqviminin ayın 13-ü, 14-ü, 15-i İslam təqvimi ilə, Qırqaryan təqvimi ilə deyil. İslam təqvimi ilə hər ayın 13-ü, 14-ü, 15-i oruç tutmağa sahabələrini təşviq edərdi, ciddi şəkildə təşviq edərdi. Bir neçə hədislər vardır bu barədə. Ona görə də o sabahdan başlayır və hər bir müsəlmana xəbərdarlıq edilir ki, unutmasın, bu fəziləti əldən verməsin. Abu Hureyra radiyallahu anhu buyurur ki, Avsani xalili bi thalasin la ad'uhunna hatta amutu. صوم 3 أيام من كل شهر وصلاة الضحى ونوم على الوتر. Ravahu el-Bukhari. Allahın Resulü sallallahu aleyhi və səlləm mənə belə vəsiyyət etdi. Daha doğrusu deyir, dostum mənə belə vəsiyyət etdi. Ey Əbu Hureyra, hər ay 3 gün oruç tutmağı unutma. Və hər gün 2 rükət duha namazını və vitri qılmadan yatmamağı mənə tövsiyə edərdi. Yəni, hər ayın 3 günü oruç tutum, hər duhanı qılım. Duha gün doğduqda qılınan namazdır, ən azı 2 rükətdir, rükəti isə çoxalda da bilirsən. Və bir də vitri qılmadan yatma. İndi bu 2 növü var, vitri qılıb yatmaq da var, vitri qılmayıb gecə yarısı qılmaq ən fəzilətlisidir. Deməli, burada 3 günü Allahın Resulü sahabaya xüsusi tövsiyə etmişdir. Amma Abdullah ibn Amr ibn As radiyallahu anhuma buyurur ki, Allahın Resulü sallallahu aleyhi və səlləm mənə buyurdu. وَإِنَّ بِحَسْبِكَ أَنْ تَصُومُ كُلِّ شَهْرٍ 3 أيام فَإِنَّ لَكَ بِكُلِّ حَسَنَةٍ 10 أمثالها فَإِنَّ ذَلِكَ صِيَامُ الدَّهْرِ كُلُّهُ. Ravahu el-Bukhari. Bu hədisi də İmam Bukhari 1874 sayılı ünvanda qeyd etmişdir. Burada isə Allahın Resulü sallallahu aleyhi və səlləm sahabaya buyurur ki, hər ayda 3 gün oruç tutsan, bu sənə bəs edər. Çünki hər bir gününə 10 savab yazılır. Deməli, 3 gün oruç tutsan, 30 gün oruç tutmuş kimi sayılacaqsan. Bunu Allahın Resulü Abdullah ibn Amr ibn As radiyallahu anhumaya deyir. Deməli, 3 gün, ağ günləri kim oruç tutursa, Allah subhanətə Allah mələklərə deyir, 30 gün yazın, birinə ona vurun. Deməli, sən qiyamət günü Rəbbivin huzuruna gələndə, hər ay oruç tutmuşdun. Ramazan öz yerində, Ramazandan başqa da hər ayda 3 gün tutmuşdun, bütün o ayı oruç tutmuş kimi sayılmışdın. Bax sən mükafata. Ona görə də, dəyərli müsəlmanlar,
bu orucu əldən verməyək, bunu ciddi dəyərləndirək ki, qiyamət günü üzümüz ağ olsun və sevinmişlərdən olaq. Allah Subhanahu taala bizim hər birimizi ömür boyu bu 3 günün orucunu tutmağı müvəffəq eyləsin. Amin. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.